Siz də ən azı mənim qədər bilirsiniz ki, insan biznesdə, ümumiyyətlə həyatda tək böyük bir nəticə əldə edə bilməz. Ümumiyyətlə nəticə əldə etmək üçün sənin yanında komandan olmalıdır. Nəticə əldə etmək üçün sənin yanında sənin kimi düşünən, bir dəyərə sahib olan insanlar olmalıdır. Bəs güclü komanda qurmaq üçün və ya xod öz ətrafında özünün kimi düşünən insanları formalaşdırmaq üçün nə etmək lazımdır? Mənim fikrimcə, burada birinci faktor güvəndir. Sən insanlara güvənməlisən. Hətta belə bir fikir var, deyirlər ki, bəzən zaman-zaman allanmaq Uzun müddət güvənsiz yaşamaqdan, uzun müddət güvənsiz işləməkdan daha yaxşıdır. Mən fikir vermişəm, mənim ətrafımda bəzi tanışlar var, bəzi dostlar var. Mən onlara baxıram və deyirəm ki, məsələn, çoxalına. Sən filan şeyi niyə görə özün eləyirsən? Niyə bunu kiməsə dediyə girib etmirsən? Niyə bunu kiməsə tapşıra bilmirsən? Hətta belə bir fikir var da, deyir ki, nəyinsə yaxşı olmağını istəyirsənsə özün elə, nəyinsə uzun müddətli davamlı olmağını istəyirsənsə kiməsə tapışır. Bax, bu tapşırma anlaşılının başında güvən durur. Sən öz ətrafında olan insanlara güvənməlisən. Sən düşünməlisən ki, onlar səni aldatmırlar. Ümumiyyətlə Güvən olmayan yerdə heç bir sevgidən, heç bir münasibətdən, heç bir uzunmüddətli bir yola çıxmaqdan söhbət gedə bilməz. Sən öz komandanı, öz işçilərini inkişaf etdirmək istəyirsənsə, sən onlara ən azı özün qədər güvənməlisən. Yalan deyirəm. Özün qədər güvənə bilməzsən, ancaq sən onlara güvənməlisən ki, onlar da öz aləmlərində sənin güvancından güc alıb daha ciddi işləsinlər. Ümumiyyətlə belə bir ə aparılan araşdırmalara görə bir insana çox güvənirsənsə, bir insana o güvəni ona ötürə bilirsənsə, o insan tərəfindən aldanma ehtimalın daha aşağıdır. Bir də yenə təkrar edirəm, ömür boyu aldanmayıb, amma heç kimə güvənməməkdənsə Arada bir allanıb ətrafında olan komandaya güvənmək daha fərəsə, daha düzgün olur, daha səmərəli olur, daha faydalı olur. Bir sözlə biznes komanda işidir, bir sözlə biznes maratondur, uzunmüddətli qaçışdır. Sən nə isə qısa müddətə etmək istəyirsənsə, istəyirsənsə, əlbəttə onu özün etsən heç kim sənin kimi eləyə bilməz, ancaq sən komanda yaratmaq istəyirsənsə, sən qarşındakı insanlara güvənməlisən və sənin verdiyin bu güvən onları böyük yalanlardan qoruyacaqdır. Səninlə söhbət etmək çox xoşdur güvənmək, inanmaq çox gözəldir.